Və bir də daha bir sualda Xankəndi məsələsi Ərəstun bəyin fikrincə gündəmdədirmi hal-hazırda? Generallar görüşüblər bugün, çox ciddi bir xəbər selində bu çox ciddi şəkildə müzakirə olundu. Yəni ermənilərin oradan çıxarılması, terrorçuların oradan çıxarılması ilə bağlı məsələ müzakirə olunur. Ərəstun bəy necə düşünür? Xankəndi, ümumiyyətlə Qarabağdakı vəziyyət hal-hazırda ciddi şəkildə müzakirə mövzusu ola bilərmi? Nə gözləyək Qarabağ adına indiki mərhələdən Ərəstun bəy? Bu müzakirəni Azərbaycanın uğurlu addımı sayırım. Buna görə ki, indiyəcən Rusiya bunu nə qəbul eləmirdi, nə etiraf eləmirdi, nə o istiqamətdə heç bir təmərəli addım atmırdı. Halbuki, üç tərəfli bəyanata əsasən, noyabrın 10-da, 2020-ci il noyabrın 10-da imzalanmış bəyanata əsasən, Rusiyanın başqa öhdəlilərindən biri erməni silahlı qüvvələrinin tək silah edilməsi idi. Yəni, söhbət erməni yazılıb, burada Ermənistan yazılmayıbdır. Deməli, həm Ermənistan, həm Qarabağ, Qarabağ separatçılar arasında olan silahlı birləşmələrin tək silah olunmasıdır. Rusiya bu günəcən bunu nəinki ignor edirdi, hətta onları silahlandırırdı, onlara təlim keçirdi, onlarla bir yerdə Azərbaycanın nəqliyyat vasitələrini yoxlayırdı. Biz bunu şahid olmuşuz. Əgər bu gün Rusiya gəlib o addımı müzakirə edirsə, onların təşkil olunmasını, əslində onu çoxdan eləməli idi. Mən isə bilirəm ki, bugünkü mərhələdə bu Azərbaycanın ciddi umududur. Və görünür, Rusiya artıq başa düşür ki, o bu dərəcədə özünü belə deyək də xuligan kimi apara bilməz. Onunla hesablaşmıram, burada istədiyimi eləyirəm, onu bombalayıram, bunu vururam. Belə alınmır. Əgər Azərbaycan Rusiyanın öhdəliklərini yerinə yetirməsi nail ola bilməzsə, Azərbaycan hərbi əməliyyat keçirib qalan əraziləri də nəzarətinə qaytara bilər. Bu tamamilə mümkündür. Hərbi baxımdan da mümkündür. Siyasi baxımdan da mümkündür. Və Rusiyanın da təzədən Cənubi Qafqazda bir cəbhədə açmağa Ukraynada məğlub olunma əlbəttə ki, resursu yetərincə olmaya bilər. Buna görə mən hesab edirəm ki, çox uğurlu bir zaman seçilib və Rusiyanın da məhz bu mövzuda danışıqlara gəlməsi demək baş qərargah rəisinin müavini səviyyəsində bu müzakirəyə gəlməsi, bunu aparması təsadüf deyil. Və beləliklə də biz vəziyyətdən istifadə edib Rusiyanı bir qədər də sıxmalıyıq ki, Rusiya ümumiyyətlə Qarabağdakı həmin o sülhməramlı adlanan kontingentinin davranışını Azərbaycanın istədiyi şəkildə korrekt eləsin. Yox, əgər eləmirsə, mən istisna eləmirəm ki, Azərbaycan torpaqlarının işğaldan azad olunmasını davam etdirə bilər. Mən istisna eləmirəm.